Molla Məmməd tez-tez təkrar edərdi. Borcunuzu qaytarın. İmkan olmayanda borclu olduğunuzun ayağına gedin, xahiş edin. Lazım gəlsə yalvarın, ayaqlarına düşün. Sonunda halallıq alın. Halallıq şərtdir. Borcu olanın Məşhəd ziyarəti, Kərbəla səfəri, hətta həcc ziyarətləri qəbul edilməz. Belə adamların ziyarətləri lüzumsuzdur. Molla Məmməd əlavə edərdi ki, borclunun sağlığını istər. Atalar sözünü də borcu olanların, qaytarmayanların nakəs ataları quraşdırıblar. İndi də övladları, balaları borclarını qaytarmaq istəmirlər və qaytarmamaq bəhanəsi ilə bu atalar sözünü tez-tez dilə gətirirlər. Borcunu qaytarmayan adam qarğışa tutular, ah və nalələrə tuş gələr, xeyir tapmaz, başlarına hər cür bəla gələ bilər.